Reisimizin anasından ayrılmaz olmaz olmaz. Reisimizin anasından. Aksakal, xahiş edirəm sənədlərinizi təqdim edin. Mən maşının üstünə benzin söküb yandıracağım. Azarım olsun. Oturmuşdum öyünə. Bu həftədən etibarən reytingləri darmadağın edəcək yepyeni bir layihə. 30 ildir yatımı mən baxmışam. Bu torpaq bu ev mənim, səndir. Səni sən qaşqay. Səni bir dəyə təpik qoyaram. Atanın qırxına kimi oturub durarsan. Sən mənə demədin ki, atabın doğru cüda içməyəcəm. Çox həvəslənməyə hələ bilmək olmaz. Qədir müəllim qızını bizə verəcək ya yox. Az mənə bax, sürüş burdan. Deyin görün, nə işlə məşğul olmuşsunuz? Kişi elədiyini deməz. Arzu. Arzuma ne? Bozbaş Pictures komandasından gülüşlə dolu buğlama gəlir. Məndə demişəm, dəftərə, qələmə, kitaba ehtiyac yoxdur. Elə bir telefonu görürüm, suket ömrümün axırınacaq. Dekabrın 1-i, saat 16:15-də. Baş sponsor Hell Energy. Sponsor Fiber Keramik Plitə Yapışdırıcıları. Kreativ partnyor Idea Factory. Partnyor Cafe Park.